Sağ olun, tanrım. Salam, salam. Müqəddər bəy, keçən il yeni stand-up qrupunun yaradılması barədə müvafiq qurumlara müraciət eləmişdik. Bəli. Onun nəticəsi necə oldu? Cavab gəlmədi açığı, cavab gəlmədi. Özdə mən rəsmi məktubla müraciət eləməmişdim, publik müraciət eləmişdim. Və indi bu publikdirsə, APA-nın belə deyək, kanalından bu müraciəti ünvanlayıram təkrarən ki, Rafiq Tağının qatilləri, sui-qəsd təşkil eləyənlər, yəni cinayət məsuliyyətinə cəlb olunsun. Yəni bunun bu dövlətin böyük dövlət üçün böyük missiyadır. Mən hesab edirəm bu, yəni dövlətə baş ucalığı gətirə biləsi bir addım olardı və bunu həyata keçirmələrini xahiş edirəm. Mənə gəlir ki, bunun rəsmi müraciətə ehtiyac yoxdur, çünki çox güman ki, izləyəcəklər, müvafiq qurumlar. Yəni bu dərəcədə 11 ildir qatilin tapılmamağı bu bizim üçün, mən hesab edirəm ki, üz qarasıdır. Siz özünüz bir qardaş kimi əsasən kimlərdən şübhələnmişsiniz? Şübhələndiyimiz şəxs olanlar, çünki Rafiqi bir şəxsi zəmində heç kəs hücum eləyib bu hərəkəti törədə bilməzdi. Yəni şübhələndiyimiz bir şey varsa o da cəhalətdir, cəhalət. Cəhaləti boş buraxmaq və cəhalət də boş buraxanda o materiallaşır, belə deyək, cinayət xisləti, cinayətkar xisləti bıçaq alır əlinə, yaxud da tapança alır əlinə və bu hadisəni törədir. Ancaq ki, konkret olaraq, yəni biz fərd, cinayət törədən fərdi axtarsaq, bunu istintaq orqanlarına məyəq dediyim kimi, onlar tapa bilərlər, çünki cinayətin törədildiyi yerdə kameralar da olub, xəstəxanada da baş verənlər bəllidir. Orada ekspertiza rəyi, Rafiqə ekspertizaya əvvəl zəhərlənmə diaqnozu qoyulmuşdu, sonra adını çevirdilər, qoydular ürək çatışmazlığı. Bu bir uyğunsuzluq yaranır burada. Sonra orada həkim nəzarətinin zəif olmağı, sonra orada başqa bir yad bir adamın həkim xalatında, tibbatçı xalatında gəlib iynə vurmağı. Bunları biz vəsatət şəklində vermişik, dəfələrlə vəkillərimiz də verib. Bunlara biz müsbət cavab ala bilməmişik. Yəni, bu söhbətlər yenə açıq qalır. Açıq qalır. Mən buradan təkrar müraciət edirəm prokuror orqanlarına, istintaq orqanlarına ki, bu işi boş buraxmasınlar. Yəni, bu yeri gələndə Rafiq sıradan bir adam deyildi. Bu mən hesab edirəm ki, Azərbaycan ədəbinə, yazısına qarşı törədilmiş cinayət aktı elə-belə qala bilməz, üstə açılmalıdır mütləq. Buna sadəcə cavab verilmir, yoxsa başqa... Yox, cavab verilmir, istintaq işi adətən prosedur qaydası ilə 3 il istintaq gedir və ondan sonra qapanır. Ancaq bu demək deyil ki, cinayət işi xətm olundu, yox. İstənilən anda, məsələn, şübhəli məqamlar olanda, yaxud da hansısa bir faktlar üzə çıxanda o təkrar o qayıda bilər, yəni gündəmə gələ bilər, istintaq təzələnə bilər. İndi görünür ki, ya faktlar əldə eləyə bilmirlər, yaxud da biraz göz ardına verirlər. Belə olmamalıdır. Hansı addımlar atıldı, yoxsa orada? Yox, heç nə atılmadı, heç kəs cinayət məsuliyyətinə cəlb olunmadı. Açıq qaldı, sanki elə düz eləyibmişlər kimi bu işin üstündən keçdilər. Bu da təbii ki, adi bir xuliqanlıq hadisəsində belə cinayətin üstü açılır, ancaq Rafiq Tağının işində nədənsə açılmadı. Bu müamma qalırsa, deməli, burada marağı olmayan, maraqlı olan, gizlənməsində maraqlı olan tiplər var. O tiplər də aşkarlanıb bizə çıxarılmalıdır. Bu, dövlətimizdən bunu xahiş edirik. Özü sağlığında da təbii ki, bu təhdidlər olurdu. Özü necə reaksiya verirdi? Rafiq qorxmaz adam idi, təhdidlər, təhdid eləsinlər də. Rafiq söz adam idi, özü bilirsiniz. Yəni, həqiqət nəyi bilirdisə, onu da deyirdi. Yəni, bundan qorxmağı o yazıcı xislətinə yad idi Rafiqin. Yazıcı qorxacaqsa, yazıcı qorxacaqsa, onu da yazmasın, onu da qələmini sındırsın, atsın. Rafiq mütəfəkkir insan idi. Axundovlar necə qorxmayırdı, deyirdi sözün, Mirzə Cəlillərimiz, Sabirlərimiz və s. Cəfər Cəbbalılarımız. Rafiq o şəcərənin bir adamıdır.
21-ci əsrin Rafiq mütəfəkkiridir. Bunu mən demirəm, bunu bütün ədəbiyyat adamları deyir, söz adamları deyir. Ancaq hər halda evdə, ailədə bir xəbərdarlıq edənlər, yubarlıqlar olur. Xəbərdarlıq yox, yəni narahat olanlar vardı. Bəli. Anam, bacım, biz özümüz hamımız narahat olurduq. Yəni, mən qorxa-qorxa onun yazılarını oxuyurdum. Yəni, söhbət ondan gedir ki, onu Rafiqi fikrinə döndərmək olmazdı və biz buna cəhd eləyə bilmirdik ki, sən bunu eləmə. Evdə həyat yoldaşı deyirdi, abalamıq filandı, yazmaq. Yəni, qorxurduq da, qorxurdular insan kimi. Yəni, Rafiq də ironiyayla qarşılayırdı, deyirdi, mən heç nə yazıram ki, filan-filan. Rafiq bildiyini eləyirdi. Yəni, o Rafiqin missiyası var idi də, ədib kimi, yazıcı kimi missiyası, hər kəsin missiyası olur. Biri gəlir, nə olur, həyata doğulur. Yəni, Rafiq də ədib kimi missiyası o idi. O missiyanı heç vaxt bada verməzdi, kimlərəsə. Belə fiziki zərər vermələr də əvvəldən olmuşdu, yoxsa fiziki idi? Yox, fiziki zərər olmuşdu, hədə qorxu gələn olub. Adi bir yadıma gəlir, vaxt ilə Space-də səhvələnmişsə, gecə kanalında Rafiq, məsələn, müsahib idi orada. Zənglər olurdu, canlı yayımıydı, zənglər olurdu, təhdid edir. Hətta telefon canlı yayım, təhdid deyəndə üstü örtülü. Yəni, 90-lardan bəri Rafiqə belə hücumlar olub. Biri zarafatla deyirdi ki, sən Əli Səmid Kür, məsələn, səni öldürəcəklər filan. Rafiq də deyirdi ki, nəmrəmlər ölkəsində yaşayırıq, adam yiyənlər ölkəsidir. Görünür ki, Rafiq təbii ki, bu hiss eləyirdi. Bu, necə deyərlər, bu qorxunu hiss eləyirdi. Rafiqin hekayəsi də var, qatilə didaktikə dərslərə. Orada, yəni, o sarkazmla onu deyib, plus da orada çox fəlsəfi məqamlara toxunub. Yəni, qatilin tələsdirir ki, haradasan, sən Koroğlu evlad idin dönənləri, nə oldu, indi sən qaçıb gizlənirsən. Yəni, Rafiq orada kəskin ironiya, sarkazm işlədib. Rafiq təbii ki, hiss eləyirdi. Yəni, təhdidi... O izləyənləri filan da görüb, bəlkə də bilirdi, görürdü, oradan ilham alıb yazırdı. Rafiq fəlsəfi baxışları... Özür dərin... Özür dərin, heç nə demirdi ki, mənə təhdid olunur filan. Yox, yox, demirdi. Ancaq biz bilirdik də, məsələn, saytlarda yazılar çıxırdı, yersiz atmacalar atdırdılar. Məsələn, mən də olurdu, cavab verirdim, başqalar da, yoldaşlar da, oxuyanlar da, Rafiqin dəyərini bilən. Bilirlər ki, bunlar atmacanın arxasında nələr durur. Yəni ki, elə bir sürtüşmə deyirlər adama, adi bir hekayəsinə də sürtüşürdülər. Ancaq o başqa yazılarının qisasını o formada alırdılar. Sataşmaqla, söz atmaqla, bilən ki, Rafiq belə şeylər fikir vermirdi. Yəni, necə deyirlər, itürər, karvan keçər. Belə misal var, atalar misal. O baxımdan Rafiq çəkincən olsaydı, bu cür möhtəşəm yazılar qoymazdı ortaya. Onun o hadisədən əvvəlki günlərini necə xatırlayırsınız? Saxlamadan əvvəlki günlər? Əvvəlki günlər, ara-sıra biz da hər gün yox ki, bir iki gündən bir də görsən zəngiləşirdi, eləyirdi. Ondan bir həftə, 10 gün əvvəl oturmuşduq dostlarla bir yerdə. Normal. Yəni, o barədə belə bir şey. Ümumi həbsdən çıxandan sonra da, ümumiyyətlə, qorxusu yox idi, ehtimalları var idi ki, bunu eləyə bilərlər. O da Rafiq də ölümün özünə də yararışırdı, ironi eləyirdi. Çünki Rafiq içindən enerji var idi, energetik durumu var idi. Onu içində boğub saxlayamazdı. Ancaq ki, Rafiqin yazıları təkcə özü üçün deyil, o xalqı öz-özünə tanıdı. Mən həmişə deyirəm, Rafiq yazırdı ona görə yox ki, tanınsın. Ona görə yazırdı ki, xalq öz-özünü tanısın. Xalqı öz-özünə qiymət versin, böyük olsun. Rafiq istəyirdi ki, yəni yazılarını oxumayan adamlar bəlkə mənim sözlərimə bir ironi eləyəcəklər. Ancaq ki. Rafiq oxusunlar, görsünlər ki, nə qədər sevgi var Azərbaycana, xalqına sevgi.
O dinamik istəyirdi, xalqın inkişafını istəyirdi. Bir də bundan artıq nə olmalıdır? Ona görə də bir bütləri dağırdı, yalancı dəyərlərə qarşı mübarizə aparırdı. Saxta dinbazlara, saxta ədəbiyyatçıları, saxta siyasətçiləri həmişə təftiş edirdi. O esselərində bu cür. Ancaq hekayələrində Azərbaycan insanı yüksəldirdi, özü görürsünüz, dəfələrlə oxuyubsunuz. Rafiq belə adam idi. Hətta o Azərbaycan insanı yüksəltməkdən deyil, hətta o Sabirə qarşı çıxır. Sabirin insanını təhqir elədi. Sabir Mirzə Cəlil, bir sünətə, əgər Rafiq elə bil ki, xalqa münasibəti dəyişməyi tələb istəyirdi. Yəni, bu cür yəni, yanaşma, tənqidi, realistik yanaşma, yəni köhnəlmiş bir şeydir də, yəni, təftiş eləməklə, daimi aşağılamaqla, daimi sındırmaqla səndən xalq olmayacaq, sən nə bilim, necə deyirlər, poşqutusuna məktub ata bilməyəcəksən, sən belə bu cür, Rafiq istəyirdi, o projektoru salırdı Azərbaycan insanının müsbət tərəflərinə ki, müsbət tərəfləri qabardmaq lazımdır. Mən müsahibələrdə demişəm, Yusif Əzir Çəmən Cəmilli ilə vaxtı ilə Mirzə Cəlil arasında da tartışma olub bu barədə. Ki, yəni Azərbaycan insanı elə bundan ibarət deyil ki, Azərbaycan insanı eyni zamanda qonaqpərvər insandır, eyni zamanda mərd insandır, qadın namuslu insandır, filandır, nə bilim, deyirkən də atlı girəndə düşür atdan, yüyənindən tur yeri ki, birdən qabağıma bir özümdən yaşlı adam çıxar, yuxarıdan atın üstündən salam verməyim, ayıb olar. Yəni, bu cür nəcib xalqı daimi, düz deyə tənqid də lazımdır, Rafi deyir, tənqid, esçiləndə görürsün, məsələn, onlar da var idi. Ancaq aşağılanmaq kimi elə şeylərdən qurtulmaq lazımdır, deyirdi Rafi. Onu demək istəyirdi. Təbii ki, əslində qalanda Rafi özü də deyirdi, mən Mirzə Cəlilin davamçısıyam. Mirzə Cəlil də xalqını sevirdi. Böyük, çox böyük insandır. Söhbət ondan gedmir. Sadəcə Rafiq, necə deyərləri, yeni dəyər sistemi yaratmaq istəyirdi də. O mərhələni adlamaq. Adlamaq istəyirdi. Bəlkə bu cür də eksperiment eləyik. Məsələn, adi bir ailə uşaq tərbiyəsində. Məsələn, Yapon ailə tərbiyə sistemi var. Məsələn, İsraillər yapıq. Orada deyir ki, sən böyük xalqsan. Sən adi dinləri də deyir ki, sən uca xalqsan. Bütün xalqlardan ucasan. Yahudilərin dinində deyilir, düzdür mü? Biz də deyirik, yox, sən qulsan. Qul deyil də bu insan. Yəni ki, artıq yanaşmada, görürsünüz, gəlib hara çıxdı. Yapon da, uşaq, bu balaca uşaq o günü paylaşmışdılar. Bizim balaca uşaq sinə döyür, o birisi yazıb hoca öyrənir, kompüteri öyrənir. Yəni, müqayisələndirirdilər. İndi Rafiq bunu istəyir də, yəni xalq içindən tərpənsün, içindən tərpənsün də, axı sən Azərbaycansan, bura başqa ölkə deyil də sıralamıram adları. Bura mütəfəkkirlər yetişdirmiş xalqdaxı, Axundovdan üzü bəri, Vaqif Mustafazadəmiz, Üzeyir bəylər, kimlər, qara-qarəvli, belə xalq zəif xalq ola bilərmi? Yəni cəhalətə yuvarlana bilərmi təkrar? Biz istəmirik onu. Rafiq 90-cı illərdən üzü bəri gördü ki, xalq yuvarlanır, cəhalətə yuvarlanır. Bura ekspansiya siyasəti aparırlar, dini, nə bilim, şeylər gəlirdi o misiyaneri adı ilə. Gəlirlər, mincir hoqqalardan çıxır. Nə oldu elə, Rafiq deyənlər indi üzə çıxır, görünür, deyilir. Hər bir şeyə münasibətdə görürsən ki, Rafiqin proqnozları nə dərəcədə həqiqətdən uzlaşır. Üstündən 11 il keçib, ancaq Rafiq 90-cı illərdən yazırdı, özü bilirsiniz. Məşhur Avropa biz. Avropa biz yazısı elə onu deyir də, yəni Avropa dəyərlərini inteqrar, Avropaya köçüb gedməkdən gedmir. Yəni Avropa dəyərləri bəşəriyyətin qazandığı dəyərlərdir ki, Avropa ondan kullanır da türklər demiş. Yəni Avropa nə olur, hər bir Azərbaycanlı bir də görsən, xoşbəxt yaşamaq üçün Əfqanistana gedmir, ora gedir. Deməli, yaxşıdır da ora, dəyərlər var da, insan azadlıqları var. Söz azadlığı var, nə bilim, sənin konstitusiyon, beynəlxalq səviyyədə qəbul olunmuş insan haqları var. Orada qorunur onlar. İndi iki dənə qüsurlar var, onlar ayrı söhbətdir, təbii ki. Deməli, Avropa və Viziyasında da onu demişdi. Sadəcə olaraq, iki dənə sözdən, cümlədən yapışdılar, düşdü. Əslində, o cümlə, yenə cümlə ilə Rafiyə təpinmək başqa hadisələrin davamı kimi üzə çıxmışdı. Siz nədən? O
Rafiqdən hayf çıxmaq, nə bilim, neynəmək adı ilə. Çünki ondan əvvəl Rafiq Yazıçılar Birliyindən çıxarılmışdı, sonra başqa şeylər olmuşdu. Yazmışdı da mütəfəkkirlərimizdən, sayılan mütəfəkkirlərimizdən. Onların hayfını çıxmaq üçün o cümləni götürdülər. Nardaranın bir neçə adamını çıxartdılar, muzurlu şəkildə. Məhkəmədə də görünürdü də, muzurlu adamlar idi, gəlirdi. Yəni, iş yerinə yetirirdilər də, funksiya. Onların, həmin adamların, kimlər ki, Rafiqdən hayf çıxmaq istəyirdi, onların təbii ki, belə deyək, eynə olmuşdu, təhriki ilə baş vermişdi bunlar. Bir növbər ki, onun AYB-dən çıxmaq ilə başladı. Hədə AYB-dən o vaxt Səməd Vurğunun haqqında yazısına görə çıxarılmışdı. Onda da haqlı idi. Dedilər, yox, çıxardıq, sən təhqir edibsən. Təhqir ilə bunlar, ədəbiyyat adamı təhqir ilə tənqidi başa düşmürsə, nədən danışa bilərik biz? Səməd Vurğunda bəyənmədiyi cəhətlər nələr idi? Səməd Vurğun kitabını açırsan 90% Sovet diktatorlarındandır. Nə bilim, Stalini mətdən baş verir. Stalini vətəninin, Qori şəhərinin mətindən. Başqa şəhəri mət eləməyib, ancaq Qorini eləyərdi, məsələn. Şamiyanı vəsv eləmişdi, nə bilim. Rafiqin bir yazısı var idi, elə ondan sonra oldu da. Qafqazın qartalı Şamiyan belə. Qafqazın qartal adlandırır da. Yəni, belə deyək, Qafqazın, Azərbaycanın başını alan bu o cəhənnəm əzabı verən bir adama sən Qafqazın qartalı deyəsən, Rafiq də deyir, belə olmamalıdır. Burada nə var ki? İndi gənclərimiz təkrar deyirlər bunu, sağ olsunlar. Rafiq bunları vaxtilə deyirdi. Yəni, sadəcə olaraq Səməd Vurğunu, məsəl üçün, indi Səməd Vurğuna sual verdiniz, onu davam olaraq deyim ki, Səməd Vurğun təbii ki, gözəl şairimizdir, dilimizi zənginləşdirib, Azərbaycan dilini gəlişdirib, Azərbaycan şeiri ilə nə edirsən, dəyəri filan. Bunlar öz yerində. Ancaq ki, hər kəsə öz dəyərini vermək lazımdır da. Sən kimisə aşırı tərif edirsən, bu sonra fəsad törədə bilər. Yəni, aşırı təriflə başın üstünə qaldır, mən heç bilmişəm. Olmuraq elə. Əyrini əyri düzü-düz demək lazımdır. Rafiq də bunu deməyə bilməzdi. Dedi, dedilər, yox, sən orada nə bilim, nə işlədib, sən nə cümləşdir. Anidən çıxartdılar, yoxsa görüşdür? Öz iştirak olmadan, öz iştirak olmadan. Elə öz iştirak olmadan da vaxtı ilə Moskvanın qorxusundan ora AYB daxil eləmişdilər. Rafiq özü Moskvada ol-ola. Gördülər ki, Bakıda darc olunmadığı halda Moskvada Kristianka, Duruşbanarodu bir sıra jurnallarda çap olunurdu. Buradan gördülər, yox, Rafiq ora çap edir. Bizə ayıb olar, gəl Rafiqi bir recenziya yazıb, Rafiqi AYB-yə daxil edilər vaxtı ilə, öz iştirak olmadan. Öz iştirak olmadan da çıxartdılar. Orada da qalırdı, nəyə görə qalırdı? O müsahibəsində qalırdı. Deyir, atam sevinmişdi bu şəyə görə. Ona görə mən atama xatirələrdə, halbuki Rafiqin hekayələrində də var, neticədən yazılarında da var ki, yəni tənqidi yazılardır. AYB-ni siz yazıçılar birliyin, yəni deyir, burada haqver devlər olub, burada bizim mütəfəkkirlər boy atıblar, gəliblər, gediblər. Siz oranı nəyə çevirmişsiniz? Yəni məddəxxana, bir-birini tərifləmək, ideoloji kurs götürüblər. Ədəbiyyat ideoloji kursla yaşamamalıdır. Ədəbiyyat tamam başqa şeydir. İndi bunu ədiblər, ədəbiyyat adamları özləri çox gözəl bilir. Rafiqin mən fikrin deyirəm. Anarla ilk gənclik dövründə yadıma gəlir, münasibətləri yaxşı idi. Sadəcə olaraq Anarın necə deyərlər, Yazıçılar Birliyinin rəhbərliyindən əl çəkməməyi filan Rafiqdə qıcıq yaradırdı. Hətta Rafiq bir yazısında da onun haqqında yazmışdı. Elə belə deyir, yəni Rafiq son illərdə dedi, biz Anarla dost ola bilərdik. Dost ola bilərdik, çünki Rafiq Anarın ədəbiyyatıdakı adamı kimi dəyərin bilirdi. Təbii ki, dəyərli yazıcımızdır, sözü. Ancaq onun məmurluğa yuvarlanmağı
Rafiqə məsələn qıcıq verirdi də, qıcıq yaradırdı ki, sən axı belə olmamalısan. Yəni sən axı anarsan, belə deyək. O yazıları yazandan sonra anar reaksiyası necə olurdu? Onlar müəllimin reaksiyası mənə yadıma gəlmir. Anar özü bir müdrik adam, deyir söz yox. Rafiqin də dəyərini bilir. O dəfə bir yazıcımız var. Qəşəm müəllim. Ha, deyir ki, anarla danışanda dedi ki, Rafiq çox gözəl yazıcı. Dedim, əlbəttə gözəl yazıcı. Rafiqə gözəl yazıcı deməmək onun özü üçün minus olardı. Yəni ki, Rafiqin dəyərini o gözəl bilirdi. Rafiq də onun dəyərini bilirdi. Rafiq sadəcə olaraq deyir, yəni mundiri çıxart da. Bəsdə, yəni məmur mundirinin sənə yaraşmır. Yazılarından belə çox tənqidi yazısından çox incəyənlər olur bu yazısı. Təbii ki, incəyəcək də. Rafiq, hətta deyirlər ki, Rafiq... Rafiqin əlinə düşməsən, o şey var, əcdər olun Rafiq Tağı ki, Rafiq Tağı yazısı var. Deyir, kimsə əlinə keçdi, yəni vay o günə də Rafiqin qələminə düşəsən, yəni belə. Var idi, məsələn, eləsi var, vəfat edib. Bir yazıcımızı İlham Atının Mehter adlandırmışdı, bir nə bilim Kişunas adlandırmışdı. Kişunas, yəni sonra bir adlandırmışdı, nə bilim, Dədə Qorud Karnibal adlandırmışdı. Belə söz kəlmələri var idi Rafiqin. Yəni, o sanki bir xəstəliyə diagnozu qoyarsan, xəstəyə, məsələn, tutaq ki, stenokardiya, məsələn, tutaq ki, yaxud da nə bilim nə. Rafiq də yazısıya, o yazısıya, ya tənqidçiyə filan, o diagnozu qoya bilirdi, diagnozu qoyurdu, sərrast diagnozu qoyurdu. İncirdilər bəlkə də, indi ona görə də bəziləri arxasıca da danışdılar, vəfat eləyəndən sonra da filan da. Elə bizim hörmətli Həmid Hirisi, məsələn, Rafiqdən nalayıq sözlər və insan şərəfinə sığmayan sözlər işlətmişdi. Yəni, o özü babalı öz boynuna. Nə var, nə var, nə var, nə var vaxtı ilə Rafiq onun yazısına cavab vermişdi. O da cavabın Rafiqə cavab vermişdi və bununla bitmiş hesab oluna bilərdi. Ancaq sən Rafiq vəfat edəndən sonra onun hədiyən nahaq hamı da söydü. Yəni, söymək nətər sözlə də dedilər ki, ayıb bildilər onun bu əməlin. Mən buradan da deyirəm ki, yəni düz eləmədi. Yəni, yaraşdırmadı. Kimin? Öz reaksiyanız necə oldu? Mənim reaksiyam? Mən də yazdım da, yazdım ki, yəni, bir sünətər. Siz zəhəmətlə təşvik elədi buna eləmək, bu adına da? Görünür ki, vaxt ilə Rafiqin cavabına yaxşı cavab verə bilməyib deyə içində bir kimi qalmışdı da. Yəni, bunu mən nətər boşaldım hirsimi təkrar. Rafiqə, məsələn, Rafiq... Bir-iki dənə sözlər işlətmişdi. Yəni, nahaqdan, ya bilirsən nədə? Rafiq tənqidi, ancaq Rafiq ona tənqidi, haqlı tənqidi idi. Sərt idi, haqlı idi ancaq. Azərbaycan deyir, Şimali Azərbaycanda ciddi adam yoxdur. Deyir, ciddi adam yoxdursa, belə çıxır, mənim atam da ciddi deyil. 110 mat maaş alıb 7 uşaq böyüdən atam da ciddi deyil. Bizim Üzeyir bəy də ciddi deyil, Qara-qara evimiz də ciddi deyil. Məsələn üçün, Rafiq belə cavab yazmışdı. Və indi mən açıb ağardmaq istəmirəm də, çox dərinliyə gedmək istəmirəm. Yəni, bu da bunun göyə xətrinə dəymişdi. Məsələn, sonra demişdi ki, sən rəhmətli Atun da gəlib burada alim oldu, filan oldu. Sən nətər buranı qeyri-ciddi sayırsan ki, burada sən gəlib, özün də burada yaşayırsan, Həmid bəy, nətər olur, bura qeyri-ciddi yeri ola bilir. Ciddidir, postmodernizmi mən gətirmişəm, postmodernizmi. Yəni, Rafiq, indi o yazısı var, orada oxumaq lazımdır da. Yəni, əslində belə şeylər yaxşıdır, dartışma yaxşıdır, dartışma, ədəbi dartışma. Rafiq həmişə deyirdi, tək ki, müharibələr ədəbiyyat üzərindən olsun, müharibələr. Ancaq bu təhqirə keçəndə təhqir, yəni, olmaz. Bilirsiniz? Həmid kimi başqaları da var idi, yoxsa tək o idi? Yox, başqaları yox, başqaları yadıma gəlmir, yox. Orada burada nəfsən replika ata bilirlər, neyini yəyə bilirlər, ancaq bilirsin nədər, bu təqribən günəşə palçıq atmaq kimi bir şeydir. Rafiq Azərbaycan ədəbiyyatında bir günəş kimi parlayır. Bunu ədəbiyyatçılar bilir. Bizim böyük yazıçılarımız da bilir,
Bunu adi bir sıravı oxucu da bilir, gənclərimiz də bilirlər. İndi bura gələndə mən gördüm kolisçi gənc dostlar. Hamısı Rafi, hesab elədim ki, Rafi'nin nəzər deyərlər, ruhunun daşıyıcılarıdır. Elə siz baş, daxil olmaqla, tam səmimiyyətlə deyirəm, aşağıda uşaqlar da başlarının üstündə də Rafi'nin şəkli nasıblar. Rafiqin dəyərini bilirlər çünki. Ən çox kimlərindən söhbəti tutur? Dostlar kimlərindən? Rafiq, deyərəm, deyim də sizə, Rafiqin bir sıra dostları vardı ki, mütəmadi əlaqələri olurdu. Babam əlindən tutmuş, Orxan Şıxaliyevə kimi, nə bilim, həkim dostları da vardı filan. Rafiq yadıma gəlir ki, kəndə gedərdi, məsələn, uşaqlıq dostları arayıb araşdırardı. Vaxtı ilə balığa getdiklərin, nə bilim, lülkalı motosikletdə bir də görsən, deyiləri getdikləri, məsələn, onların da öz dili ilə danışırdı. Çox Rafiq sadədən idi, çox. Ancaq qələmi əlinə alanda Rafiq başqa idi. O yazı prosesi necə idi? Necə yazırdı? Nə vaxtlar daha çox yazırdı? O Rafiqin, mən deyəmərəm onu konkret, ancaq öz müsahibələrindən ilham gəldisə, yəni saatla, cadından olmaz. Yazılar adından keçə yazırlar. Rafiqdə elə şeylər var idi, yoxsa hər vaxt? Yox, hər vaxt yaza bilirdi, ancaq ki, məsələn, elə məqamlar olur ki, məsələn, evdə İnsan köklənir nəsə yazmağa və bir də görsən, səhər dururdu. Səhər, onu biləm ki, səhərlər durulmuş, 6-da, 7-də başlayırmış yazmağa. Belə. Yəni, heç kəsdə mani olmamalıdır, otaqda tək, yəni, kompüter qabağında. Əvvəl qələmlə yazırdı, sonra kompüterlə. O, ilhama bağlı bir şeydir də. Özü zorlanmaqla olmur ki, Rafiq də heç vaxt yazılarını oxuyursan, sanki elə bilirsən ki, burada müəllif yoxdur. O, şey var, o nəzəri var, müəllifin ölməsi. Hə, o Roland Barthes, belə bir şey. Rafiq də sanki hiss edirsən ki, müəllif yoxdur, hiss edirsiniz də. Oxuyursan, deyirsən, bunu bir adam yazmıyor. Sanki Rafiq burada transformator oynayıb da, yəni o gəlib, necər deyərlər, cümlələr, sadəcə bu köçürdümə rolunda olub. Bu musiqilər də bəzən dinləyirsən, yaxud da rəsm əsərlərə baxırsan, deyirsən ki, bunu adam çəkib, görəsən, adam yazıb bunu. Cümlələri belə bilirsən ki, bu hardan gəlib bu cümlə. Bəzən adamı yorur da, bayaq dedim, o sizin oxuma. Rafiq hər adam, Rafiqin yazıları hər adam üçün deyil, onu deyim sizə. Adam var, oxuyur, deyir, bu nədir, turlayır kənara. Xeyr, Rafiq oxumaq üçün intellekt lazımdır. Yəni, müəyyən qədər hazırlıqlı olmaq lazımdır. Belə. Həkimliyi seçməyə nə ilə bağlıdır? Yəni, o laf uşaqlığından yazırdı, yoxsa sonra müəyyən bir dövrdən sonra yazmalıdır? Yox, uşaqlığından yazırdı. Onun tarixçəsi olub ki, Rafiq, atam rəhmətli, həyatə realistik yanaşırdı da. Bu jurnalistikə verməsi sənətlərin. Rafiq elə bil ki, jurnalistika vermək istəyirmiş ki, ədəbiyyat sahəsinə düşsün də. Atam deyib ki, yox, sən həkim ol, jurnalist yazmağı da sənin kimdir mani olan. Bu sənin çörək pulun realistik yanaşıb da həyata. Yəni, bu sənin həyat yaşayışın üçün, həkimliyin, yazıcılıq da ki, yazarsan da. Bu adına bu cür tibbin üstünə qəbul oldu, 17 yaşında, onda 11 illik məktəb, 6 yaşında məktəbə getmişdi Rafiq. 11 il 66-cı ildə mən anadan olan illi insta girib, çox yüksək səviyyədə də oxudu. Sonra getdim Moskvada, ordinatora qutardı, seçin övədən ordinatora arızad. Həkim kimi də möhtəşəm həkim idi. Çox yüksək səviyyəli həkim idi, yazıçılığı da öz yerində. Yəni, bu cür olub onun Rafiq əslində seçimi yazıçılıq olmaq istəyib. Həkim fəaliyyəti halbuki yazıçı kimi də mənə olurdu da, əlbəttə. Vaxtı ilə son illərdə iki klinika, bir dənə təcil yardımda işləyirdi. Təcil yardımda ona görə işləyirdi ki, vaxtı olsun yazıçılığa. Halbuki yüksək səviyyəli həkim idi, o hər hansı bir xəstəxananın baş həkimi də ola bilərdi filan. İkinci dolanışıq üçün ikinci işi də işləyirdi. Xırdala Mərdəkanda səhifləmsə, bir klinikada işləyirdi. Biz onu qardaşlığa dedik ki, işləmə. Yəni, onun qarşılayarıq da, yəni,
xərcləri qarşılayırıq işləmə. Mən təşəbbüs elədim. Hə, oradan çıxdı. Çıxdı, bir işdi işlədi. Hə, belə. Həkimliyi onun vaxtını çox alırdı, onu demək istəyirəm. Ona görə mən onu duyurdum, bir işdən heç olmasa dedim çıxdı. Və o, həmin çıx deyəndə, o vaxt dedim ki, Rafiq, elə kitabı bıraq. O iki ciltli mənim təşəbbüsünü bıraqdı. Şahzadə Pendirənin Məhəbbəti, bir də Uca Boylu Lipot, iki ciltli var idi. Elə ilk dedi, o oldu. Sonraki dövrlərdə də mən bıraqdım kitablarını, belə. Son vaxtına qədər həkim işlədi. Həkim idi. Elə işdən dönəndə suiqəstilədilər də Rafiqə. İşdən dönəndə. İzlədilər. İzləmişdilər də yəqin. Xəbərim necə oldu? Mən öz evimə gedirdim. Mağazadan elə bil ki, tədarük eləmək istəyirdim çıxmaq. Çıxanda yoldaşı zəng elədi ki, bəs belə. Rafiq vurublar, mən də elə maşına oturdum Yasamaldan, elə heç bilmədim necə çatdım ora, heç, elə sanki bir anda çatdım, yolda da qəza olacaqdı az qala, belə oldu. Getdim, gördüm Rafiq, bilirsiniz də o dəmir yolun üstündə suiqəst eləyə bilər, sonra orada uzanıb qalmaq istəməyib, fikirləşib ki, gedim evə, gəlmişdi evə. Hə, getdim, gördüm, uzanıb da evə, yerdə. Belə. Huşu getmişdi də. Huşu getməkdə, huşu yerində idi, sadəcə olaraq yara almışdı, bıçaq yarası. Orada son günləri necə xatırmışdı, yanında idi sayı? Xəstəxanada? Hə, xəstəxanaya mütəmadi gedirdi. Son anda mən iştirak elədim orada, mənim yanımda idi də yəni. Mənim əlimdə kesindir, ona mənə gəlir ki, deyim sizə də, qanında zəhərlənmə oldu. Onu ilkin diagnozdə dedilər ki, zəhərlənmə. Çünki o qan vuranda çirkli qan olub, yenə etsə. Sonra adını qoydular, göyrək çatışmazlığı filan. O zəhərlənmə dən sonra Rafiqdə yarandı da o və o cür də keçindi. Bir anda vəziyyət istəkdi, əvvəldən yaxşı idi? Yox, yox. O sarı maye tərkibində sarı maye olan iynəni vurdular. Ondan sonra 5-10 dəqiqə keçmədi, halı çöndü. Dedim, mən qaytarmaq istəyirəm. Belə. Onda qaytaranda divar qaytarıb eləyəsən, həyat ütirəsən. Onda həyatın itirib də, canın tapışırıb da qaytarıma baş verdi. İçin nədir? O da düşünürəm, mənim o zəhər olub tərkibində. Nə olub? Ondan oldu. Ondan əvvəl də həkim baxanda köp var idi qarnında. Rafiq dedi ki, mən ağırdı vəziyyətim. Rafiq ona dedi, həkim olaraq dedi. O da zarafata saldı, ay həkim, sabah gələrik, sabah sənə uzu eləyəcəm, nə eləyəcəm. Qulaq asmadı da, dedi ki, gedirəm, sabah gələcəm. Sanki elə belə də yəni. O da səhlənkarlığına, həkim səhlənkarlığına, məsələn, istintaq orqanları barmaq arası baxdı. Sanki elə düz deliyibmiş. Necə nədə? Bu, sifarişli qətli idi, təbii ki. Sifarişi də sonradakı yerinə itirdilər. Bu həkimlərin və sonra üstünə getmədi? Üstünə getmək, nətər getməliydi ki, istintaqa verdi, vəsatat qaldırdı. Onlar da yalanan bir şey yazdılar. Biz, yenə deyirəm, burada məram, cinayətin üstünü açmaq məramı yox idi. Məram cinayətin üstünü ört bastır eləmək idi. Mən tam içimdən gələn inamla deyirəm, mən belə inanıram, belə düşünürəm. Ancaq ki, indi onlar elə qərar verib, filanlayıb, yəni mən hesab edirəm ki... Bu həkimlərin davranışından, danışığından nələrsə hiss eləyib? Yox, onu hiss eləmədim mən. Yox, mən nətər hiss eləyəm. O da biz təhlükəsiz yer sayılırdı orada. Hətta polis gəlmişdi.
Bizim yanımızda biz serjant falan palatada mən idim, başqa qohum, polis da burada tam nəzarətdədir deyə belə təəssürat var idi, bildiniz? Sifarişçi tapılmalıdır, qatil tapılmalıdır, belə olmaz ki. Bunu da prezidentə də müraciət eləmişik. Prezidentin də göstərişi var. Göstərişi yerinə yetirin də. Sizin özünüzdə məsələn belə deyənlər oldu ki, olduğum kimi də üstü qapalı ki, bəs də çox da dərinə getməyək. Yox, yox, kim deyə bilər şu an? Heç kəs. Yox, deyən də olmayıb. Yox, niyə də desinlər? Yəni, yo, onun üstünə getdiyinizə görə sizə nəsə üstünüzə gəlir? Yox, yox, yox. Onu desə elə bu ipucu olar da mənim üçün. Kimsə desə bu elə ipucu olar ki, elə sən özün eləyibsən. Bu nə deməkdir ki, niyə gizlətməliyik ki, nəyə görə, hansı məntiqlə? Elə şey yoxdur, ola da bilməz. Sadəcə olaraq mən tələb eləyirəm, xahiş eləyirəm, tələb eləyirəm. Prezidentin göstərişini yerinə yetirsinlər. Prezidentin tapşırıb ki, qatil tapılsın. Tapırsınızsa, indi bunun izahını verin ki, niyə tapırsınız? Son vəfat eləməmişdən qalğa dedi, sizə də əziyyət verdim. Dedim, Rafiq, nə əziyyəti, burada nədir ki? Bu, yəni, o əziyyət deyəndə ki, çox şey, o sözün altında çox şey dururdu, bizi narahat edirdi. Biz narahat, daxil narahatçılığımız var idi ki, Rafiqə görə narahat idi. Biz özümüz narahat edirdik ki, Rafiq o qədər nəcib insan idi ki, hətta qardaşına o söz deyə bilən səviyyədə. Həbs olunmağı nə ilə bağlı? Həbs olunmağı Avropa viziyasından sonra oldu da. Sonra nə? 2006-da. O geri gəlirdi də yanına. Ha, əlbəttə. Tez-tez gedib gəlirdi. Rafiqin orada olmağı bizə ağır gəlirdi, bilirsiniz nədir? Çünki diffamasiya haqqında qanun var da, yəni ki, sözə söz deyib, söz üstə həbs eləməzdi. Sən bu bir ikincisi təhqir elementi yox idi orada. Sən təhqir sayırsansa, gəl məhkəməyə çıxardaq, görək o hansı söz təhqir sayılır. Hədi ki, bir topa adamın sözü ilə adam tutarlar. Dövlət onu müdafiə eləməyə əvəzinə həbs. Belə absurd bir şeydə yaşayır. O, bir söz. Müdafiə eləmək üçün mən sənə həbs eləyirəm. Elə şey ola. Yox, olur qanunu deyil axı. Bu konstitusiyon deyir axı. Bu yəni sanki biz yəni biz sivil ölkədə yaşayırıq. Bura bu ölkəsi deyir, qazılar ölkəsi deyir. Bilirsən. Məhkəmə hakim qazı kimi qərar verir ki, belədir, nə bilmirəm. Mollaların fikri ilə mən yazıçı həbs eləmək. Bu nə deməkdir? Məhkəmə dünya konstitusiya qanunları ilə filan söz azadlığı var, sözümü demişəm. İndi belə olmur axı. Yəni biz belə şeyləri biz eləməklə uçuruma gedirik. Bunun fərqində olmalıyıq biz. Yəni söz deyən adamı sən həbs edə, onda sən nə sayırsan cəmaatı yəni. Belə olmaz axı. Bu Azərbaycan deyil, burada sən birini vuracaqsan 5-i yetişəcək. 5-ini öldürəcəksən 25-i baş qaldıracaq. Bu insanları boğmaq olmaz. Bilirsən, sözü deməmək, sən şey verə bilməzsən, niyə bilirsən, insanlara sən danışma deyə bir nətər demək qayda qoya bilməzsən. Düzgün deyil, bu uyğun gəlmir. Heç qanuna da uyğun konstitusiyamız. O konstitusiya onda cırağ atağı nədə bəs. Söz azadlığımız var, insanların danışmaq azadlığı var. Onu da silin, onu da tullu ilə nədə bilə dişimiz. Bilə ki, söz deyə bilmərik biz. Nə qədər qaldı orada? Bir il, bir ay. Bir il, bir ay. Yox, 11 ay, 11 ay. Siz görüşəndə həbsxana var da nələr deyirdi, necə deyirdi, hansı şəraitdir? Rafiq orada da bir həkim kimi Rafiq çox istəyirdilər. Rafiq orada nə qədər xəstələri də elə sağaldırdı, deyilirdi. Rafiq orada ziyalı adam orada nətər olmalıdır ki, yəni Rafiqi orada hörməti çox böyük idi. Elə orada da biz gedirdik, müşahidə edirdik də. Ancaq bütün hallarda sən məhrumiyyətlər içində. Həbs olunmaq ona təsir eləmişdi. Əlbəttə təsir eləyir. Yəni insanın azadlığını əlindən almaq nə deməkdir? İnsan ona layiq olmadığı halda. Bir var nəsə eləyir. Rafiq dediyi ancaq xalq üçün idi də. Bu yəni insanları adımaq üçün idi. İnsanları ayıldan insanı qaldırmaq lazımdır. Yuxuya verən insanı yox. Sonra necə oldu buraxdılar? Rafiqi də müdafiəsinə bütün dünya pen klubları qarışdı. Avropa parlamentarları gəlmişdi 30 nəfər, 40 nəfər. Hər yandan prezidentə müraciət olun.
olmuştu. Tibet Pen Klubu'ndan tutulmuş Amerika'nın Washington Pen Klubu'na kimi. Rafi'yi dünya tanıyır, dinde de tanıyır. Rafi'nin Amerika'da, Washington'da katil edilen jurnalistlerin memorialında Rafi'nin de şeyi var orada. Yani ne demek istedim? Tanıyır ki koyuyorlar da Rafi tanınır ki. Söz kurbanı olur be Rafi. Söz, açık söz kurbanı. Açık söz diyeni sevmek lazım diye onu bastırmak yok. Tam sen hapishane onu değişmişti. Hansı neler değişmişti? Rafiqi sındırmadı hapishane. Değişme. O mənada yok yani bir insan kimi neler değişti ondan evvel var. İçinde indi o hapsinin hansısa bir neyse senzor belki de işe düşüb. Ancak yazılarında hiç olunmurdu. Yok, ben de Rafi hapishaneden de güle güle çıxdı. Öyle orada da biz gedende ha, bu da hayatın bir... Bir yazısı kimi yok, bir insan kimi nesil değişmişti? Yok, demezdim, yok. Böyle hissedemedim. Tabii ki içinde bir tebeddülattı. Rafiq her şeyi yüze veren adam değildi. Rafiq böyle o içinde yaşantıların yaşayırdı ve onu ona başka cür yanaşırdı. O şeylere bir tabi hal kimi, tabi hal. Yani olacaksa o olacağı necə deyirlər, çare yoxdur, olubsa da olub deyə bilə, olmazsa da olmaz belə deyə bir şeylə yanaşırdı. Da bunu həyəcan keçirdim, nə bilim, dünyaya car çəkim ki, aynen, belə yox. Rafiqin o faciələri, sevincləri, faciələri vaxt bir vaxt yazılarında özün göstərirdi. Yəni transformasiya olunmuş şəkildə çıxırdı sarkastik tonda, nə bilim. Görsən Rafiqə hədə gələnləri, bizim qatilə didaktika dərsləri yazısı var. Orada nə qədər şey? Orada bir qorxu hiss edirsinizmi? Yəni qatili ilə dili ilə danışır. Biz nədə? Dolamaq dili ilə də. Yəni sən qatilsən, gəl çıx ortaya. Sən belə, hə. Rafiq onun psixoloji portretini də verir. Fələlə hekayə də. Yəni Rafiqin yanaşması bu cür idi də. Belə deyək. Qorxum, çəkinim, ay nə bilim nə. Həmin o yaşantılar da yəqin içində var idi, ancaq üzdə bir üzə vermirdi, yox. Ancaq onun vəfatını evdən gizlədirdi. Evdən deyəndə anamızdan gizlətdi. Bəli, çünki qəfil ölüm idi. Axıra qədər bilmədi. Yox, qəfil ölüm idi, qəfil ölüm idi. Biz onu yaralanda, kəş yaralananda deyərdik. Biz dedik, sağalar, sonra deyərik. Ana da yaşlı anadır. Yəni dedik ki, sağalar, sonra deyərik ki, belə şey olmuşdu da. Sağ ol. İndi biz öyle oldu ki hayatını itirdi demediğimiz için birden qəfil deyək ki falan onu bacarmadı o açığı. Deməyə bacarmadı. Kimsə demək istəyirdi yoxsa? Hə, kənddə adamlar vardı ki deyəcək, nə bilmən, televizordə verilişlərdə aynı sad onda var idi verilişlərdə. Rafiqin adını çəkəndə belə səksəkə ilə şəxsən mən verirdim ki, yəni daim mühafizə edirdi ki, kimsə deməsin. Adını qoyurduq ki, Moskvaya gedib. Əvvəl Moskvada olduğuna görə deyirdi ki, Londona gedib filan. Kitabları, kitabı da çap eləndə gətirib göstərirdi. Mənə gəlir ki, o anam sadəcə olaraq Rafiqin yoxluğun qəbul eləmək istəmirdi deyə soruşmurdu. Son vaxtlar istəyirdi. Hətta son ölümündən bir neçə gün əvvəl anamın ölümündən dedi ki, Rafiq gəlmişdi qabağıma durdu, əlimi uzatdım, əlim vermədi filan, gözünü gəlib. Ümumiyyətlə, həyat edə... Qərar sizdən gəlmişdi ki, deməyə yoxsa? Yox, elə ümumi qardaşlığa qərar verdi ki, deməyə, neyə, nə tərliyək, adını qoyduq ki, qərar çıxartdıq ki, deməyək. Çətin qərardı, ancaq ki, o vaxt ki, durumumuz... Yəni, sadəcə duymaq lazımdır, bilsin, ailənin durumu. Rafiqin ölümü elə belə ölüm deyil. Rafiqin ölümünə hətta təbiət belə itiraz edirdi. Rafiq dəfin olunanda elə qar boran, mən neçə illərdir Bakıda yaşayıram, elə qar boran ümumiyyətlə dəhşət çovğun, belə mistik bir hava var idi Rafiqin. Sanki etiraz ruhu var idi. Ümumiyyətlə, Rafiq... Hərdən deyirlər, bu müqəddəslik filan. O Albert Camus'un bir sözü var, deyir, tanrısız da müqəddəs olmaq olar. Yəni ki, adi insan da müqəddəs ola bilir,
Eləməsəm kəndimizdə bir adam var idi. Baxırdım, müqəddəs adamdır da bu adam, qarışqanda tapdanmır. Həyət yazım vardı orada. Rafiq hərçənd ateist deyildi, ancaq ki, Rafiq əslində müqəddəs adam idi. Bu adam təmənnasız həkim idi. Nətər deyim, yazılarında ancaq həqiqətlər, cəsarətli yazılar. Bunu müqəddəslik bənə olan şeydir yaxşı. Uşağa da hörmət, böyüyə də hörmət, xəstəyə təmənnasız kömək. Cibində pul olmaya, kimdənsə borc alıb ona kömək eləmək sonra xəstəsinə gedib nəzəm, yemək alıb. Mən bu dəfələrlə faktlar bilirəm. Bir aralarda bir şey yadıma düşdü. Rafiqə kənddə təbii ki, xəstələr gəlirdilər. Məsələn, onun Rafiq qonşu kənddə işləyirdi, qonşu kənddə. Evə gələndə evimiz xəstəxanaya dönürdü də sanki. Yəni ki, xəstələr düzülürdü Rafiq qəbula düşmək üçün. Rafiq heç kəsdən pul həyatı boyu istəmir. İndi verən verib, söz yox. İndi verən, bir də görsün kitabın arasından pul çıxırdı, frənlirdi. Bir də məzəli bir şey var, Rafiq bunu özü danışmışdı. Rafiqin özü də bu danışdığı şeylər sonra ədəbiyyata çevrilirdi. Bir yaşlı qadın gəlib Rafiqə baxdırıb özün, cibindən 3 manat çıxardıb, onda 3 manatlıq var idi, 1 manat, 3 manat, sonra 10-luq var idi səhvəmsə, 5-lik yox idi, 1, 3, 10 idi səhvə. 3 manat çıxardıb verib ki, Rafiq, bunu al, bala, haqqı nədir, onu çıx qaytarar, qalanı qaytar. Rafiq deyir, vay xala, sən mən pul alanam mən. Yəni ki, o xalqın nəcibliyini, Rafiq onu zeynə danışırdı ki, gör necə nəcib xalqıdır. Rafiq ona görə sevirdi də xalqın, hekayələrində də göstərir. O bir budağı alma gətirən ağac hekayəsi də var, oxuyun onu, çox gözəl hekayədir. Yəni orada da insan gör nə qədər nəcibdir ki, kasıbdır, üçün cəmisi pulu var. Ondan deyir ki, Rafiq pulu çıx, Rafiq təbii ki, almayıb, deyir, bax, xalqın, mən səninlə pul istəmirəm fələn. Yəni belə Rafiqdən çox şey danışmaq olar. Demək olar ki, onun kürəyinə bıçağı vuranlar elə onu həm də həbs atanın səbəbləndir. Əlbəttə, bu yəni bu bilirsiniz təşkil olunmuş işdir. Təşkil olunmuş. Nətər olur bu kameraya düşmür. Nətər olur bunu izləyirlər. Heç bir kameraya düşüb. Kameraya düşən kameralar sən ləğv eləyibsən, silibsən. Mən belə bir şey başa düşürəm. Bu iddiam kimi çıxmasın, ancaq ki, orada neçədən kamera var idi, böyrdə mağaza olub onun kamera, nətər oldu, düşmədi. Sən mən fragment göstərirsən ki, yoldan keçəndə orada müstəntiq var. Nadir Mirzəyev, mən olmuşam qəbulundu. Falan 28-dən keçəndə görürsən, Rafiq əlində diplomat gedir, falan falan. Sən buradakı qətl törədilən yerdəki kameralar aç göstər mənə. Sonra orada yol boyu şeylər var da, bu dislokasiya şeylər var da, telefonu danışanlar. Nə var onu tutmağa, nə var tapmağa orada? Əlində telefon da olub onun, orada maşınlar da keçib, bu olmadı, əcinlə olmadı ki, gəldi, göydən düşdü, vırdı, çıxdı, getdi, elə şey yoxdur. Sadəcə onlara tapmaq istəmədilər. Mən Nadir müəllimə burada müraciət edirəm, xahiş edirəm, tapsın cinayəti. Uşaq vaxtda kitab əlindən düşmürdü. Yəni belə, o özün daimi inkişaf elədi. O inkişafın kulminasiyasını çatmaq üçün vurdu getdi Moskvaya. Birdən-birə Xoşçobanlı kəndindən getdi Moskvaya. Təsəvvürsən, o qədər ədəbiyyat sevdalısı idi ki, Rafiq. Çox danışmaq olardı da. Mən... Bu dəqiqə məsələn hazırda Rafiq daha burada əyləşsəydi, hər hansısa birimizin yerində. Ona nə demək istəyir? Mən ona deyərdim ki, Rabbi səni çox sevir, də sevirik səni. Sevirik səni, yancaq ki, başqa nə deyə bilərim ki? Bağırıma basardım onu, belə deyək.